Qlobal Sağlamlıq Günü çərçivəsində Azərbaycanda bu sahənin aparıcı mütəxəssislərinin iştirakı ilə masaj üzrə Azərbaycan çempionatı keçirilib. Estetik Wellness World Academy tərəfindən təşkil olunan tədbirdə ilkin seçimdən keçmiş 100-dən çox masaj ustası öz məharətlərini nümayiş etdirib. Çempionat 3 istiqamət üzrə keçirilib. Klasik masaj, terapevtik masaj və manual terapiya üz masajı. Ayrılan vaxtda qüsursuz texnika nümayiş etdirməli olan masajçılar, osteopatlar, kosmetoloqlar, spa terapevtlər, manual terapevtlər, refleksologlar, fizioterapevtlər öz məharətlərini göstəriblər. Yarışın bütün aspektləri çempionatın qalibləri ilə bağlı qərar verən Beynəlxalq Hakimlər Briqadası tərəfindən qeydə alınıb. Çempionatda mükafat qazanan iştirakçılar xüsusi kubok və sertifikatlarla mükafatlandırılıblar. Onu da əlavə edək ki, Azərbaycan Beynəlxalq Masaj Federasiyasında təmsil olunur və milli çempionatın qalibləri ölkəmizi beynəlxalq yarışlarda da təmsil etmək hüququ qazanıblar. Mirqəmər Mənsimova, Kəmalə Təyyarqızı, Səs TV.